Müğənnim Mirkamil Kamilov yenidən sosial şəbəkədəki bütün paylaşımlarını silib. Günün Sədası proqramında aparıcı Nanə Ağamalıyeva ifaçının qohumu Ramal İsrafilova onunla bağlı sual verib. Ramal Mirkamildən danışmaq istəməyib. Mirkamilə deyirəm ki, küsmə, göz önündəyik, hər şey deyə bilərlər, deyə ifaçı bildirib. Ramalın qardaşları Valih və Vüsal İsrafilov isə həmişə deyirik ki, gəl çıx efirə, hələ istəmir, deyir ki, hazırlaşıram, söyləyiblər. Mirkamilin sosial şəbəkələrdən bütün paylaşımları silməsi onun depressiyaya düşməsinin göstəricisi ola bilər. Adətən depressiyaya düşən şəxslər tənhalığa çəkilir, cəmiyyətdən təcrid olunmağa üstünlük verirlər. Qeyd edək ki, Mirkamil Ramalın bibisi oğludur. Xalq artisti Flora Kərimova plastik əməliyyat etdirib. Bu barədə sənətçi Günaydın Azərbaycan proqramına qonaq olarkən deyib. İfaçı göz ətrafını plastik əməliyyat etdirdiyini, lakin uğursuz alındığını etiraf edib. Eynəyi çıxara bilmirəm. Bir naşının əlinə düşdüm. O naşı da yöndəmsiz əməliyyat etdi. Bugün sabah da onun sözünü deyəcəm. Burada elə həvəslə forsla gəlmişəm. Bir saat güzgüyə baxdım ki, bəlkə eynəsiz yaxşı olar. Plastik əməliyyat idi. O da heç lazım deyildi. Borç verdiyim adam çox olub, qaytarmayıblar. Şou aləmindən də, tanıdıqlarımdan da olub. Borç az məbləğ verirəm, 2000-3000 arası. Həmin adamı görəndə isə gizlənmişəm ki, birdən utanar. Olsa gətirib verəcək. Bu sözləri əməkdar artist Mətanət İskəndərli MTV maqazini açıqlamasında deyib. Müğənni aldığı borçdan danışıb. Sənət adamlarından borç da almışam, amma qaytarmışam. 3000 borc almışam, çox almıram, qaytara bilim deyə az alıram.